Yetu. Cavanşir Feyziyevin şirkətlərinə bax. Şirkətlər. O bayaqçılar MMC-lər idi. Bu şirkətlər. Kaspiyan Distribütör Menecment CDM RSC 1. Tabaterna RSC. Ardem MMC. Sarvan RSC. Tabera RSC. Tabaret da ayrıdır, Tabera ayrıdır. Bu RSC yani kapağın sehemdar cəmiyyət. Direkt Distribütör Grup RSC. Retail Management RSC. Sadaf Trade RSC. Top Invest RSC MMC. Vektor RSC. Novo Trade RSC. Baku Trade Management RSC. Krokus Tobacco Company Sungayet. Yəqin bu Tobacco Company bizə tütün fabrikidir. Sungayet. Imex Tobacco Company Baku. Media Invest. Qafqaz Turizm adlı jurnalı. Discover Azərbaycan Elmi Kütləvi Turizm jurnalı. Şirkətləri 6000-ə yaxın adda dərman və dərman preparatları idxal edir. Fikir verin. Bu qədər şirkətlər.